Qlobal 2050-də 8-ci Qlobal Bakı Forumu çərçivəsində içtimai səhiyyə və insanların vaksinasiyası mövzusunda 5-ci panel iclas keçirilib. Azərbaycan xarici siyasət üzrə milli komitəsinin prezidenti Suzan Eloutun Moderatorluqla keçənlən panel iclasında qlobal pandemiyə mübarizə Covax platformasının fəaliyyəti, vaksinlərin qeyri-bərabər bölgüsü müzakirə edildi. Panel iclasında BMT-nin baş katibinin müavini, BMT AIDS proqramının icraçı direktoru xanım Vinyya Bianyma, İsrailin səbək prezidenti 2006-2009-cu illərdə Knessetin prezidenti Adaliya Itzik, Azərbaycan Respublikası Səyyə Nazirinin birinci müavini, Səyyə Nazirinin vəzifələrini müvəqqəti icra edən Teymur Musayev, Maltanın səbək baş naziri Jozef Skandinaviya kansabı prezidenti Daniil Turq, Latiananın sabik prezidenti Lamdota Stroyuma, Şimali Makedoniyanın sabik prezidenti Georgi Ivanov çıxış ediblər. Çıxışlar zamanı bildirilib ki, qlobal pandemiya dünya səyyəsində olan ciddi problemləri üzə çıxarıb. Hazırda qlobal Covax platforması hələ də tam güc ilə işləmir. COVID-19-a qarşı bir çox ölkələr vaksin istehsal etsə də, onların dünyada yayılması qeyri-bərabər aparılır. Vaksin istehsal edən ölkələr bir çox hallarda digər dövlətlərlə peyvəndləri üşməydə maraqlı deyillər. Qlobal pandemiyə dövründə isə ölkələrin ayrı-ayrılığıda COVID-19-a qalıb gəlməsi mümkün deyil. Ən acınacaqlı vəziyyət hazırda Afrikadadır. Panel icrası müzakirələri hələ davam edir. Qeyd edək ki, 8-ci Qlobal Bakı Forumu öz işinin Noyabrın 6-sında başa çatdıracaq. Həşəm Vəliyev, Cengiz Abdullayev Səs TV